Qarabağdakı Rus sülh məramlarının komandiri general Rüstəm Muradov kimdir? Xəbər verdiyimiz kimi, işğal altında olan Qarabağda və Laçın dəhlizində sülh məramlı missiya həyata keçirəcək Rusiya hərbiçilərinə general leytnannt Rüstəm Muradov başçılıq edəcək. Rüstəm Usman oğlu Muradov 21 mart 1973-cü ildə Dərbət rayonunun Çinar kəndində anadan olub. Əslən Dağistanın Tabasaran bölgəsinin Xanaq kəndindəndir. Atasının adı Usman, anasının adı Ümishattdır. 1966-cı ildə Cənubi Dağistandakı zəlzələdən sonra valideynləri Tabasaran bölgəsindən Çinar kəndinə köçüblər. 1990-cı ildən bəri hərbi xidmətdədir. 2015-ci ildən 2017-ci ilədək 41-ci ordunun 1-ci mabini və başqalarqah rəisi 2017-ci ildə Suriyada hərbi məsləhətçi kimi çıxış edib. Hərbi vəzifəni yerinə yetirərkən göstərilən cəsarət və qəhrəmanlığına görə Rusiya Federasiyası qəhrəmanı adına layiq görülüb. 2018-ci ilin dekabrında Cənubi Hərbi Dairə Komandirinə məbini, 2020-ci ilin 20 fevralında isə Püstəm Muradova general leytnan hərbi rütbəsi verildi. Evlidir. 2 qızı və 2 oğlu var.